ürəyimdə xatirələr oyandı. Yenə düşdüm həvəsinə kəndimin. Uşaqlığım göz önündə diyandı, mən isindim nəfəsinə kəndimin. Yox idi bir rahatlığım, dinçliyim. Bezdirərdi çoxunun nadinçliyim. Hay harayım, dəliliyim, gicliyim. Yaylardı sinəsinə kəndimin. Olmaz idi nə kədərim, nə dərdim. Hər ayda bir düz bəyənib sevərdim. Xəyalımda elçi də göndərərdim o qızların hərəsinə kəndimin. Hərdən durub qarqa atı minərdim. Kənd aşağı, kənd yuxarı sürərdim. Harda görsəm qaçıb salam verərdim. Əlisinə, dərisinə kəndimin. Yaqub oğlu, demə ömrün qışıdır. Yurt insanın öz bəxti, öz naxşıdır. Hə, Allah haqqı yaxşına yaxşıdır. Hə, qurban olun dəlisinə kəndimi. Eşq olsun kəndimizə, eşq olsun bizlərə.